son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Rusiya sürməramlarının Dağlıq Qarabağda rotasiyası ildə ən az 2 dəfə həyata keçiriləcək. Publikas xəbər verir ki, bu barədə Rusiya Prezidenti Vladimir Putinin müvafiq sərəncamında deyilir. Sənəddə deyilir, Rusiya Federasiyası Müdafiə Nazirliyi sülhməramlı kontingent heyətini ildə ən az 2 dəfə dəyişdirməli və arsenal inkişaf etdikcə və texniki cəhətdən zəruri olduqda hərbi texnikanı da yeniləməlidir. Dağlıq Qarabağda sülhün qorunması tədbirləri haqqında fərman imzaladığı gün 10 noyabr tarixindən qüvvəyə minib. Rusiya və Türkiyənin Dağlıq Qarabağda monitorinqlə bağlı ortaq vəzifələri var. Burada heç bir ikimənalılıq yoxdur. Ankara öz vəzifələrini başa düşür. Yeni Sabah az xəbər verir ki, bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov yerli və xarici Kiev nümayəndələrinə müsahibəsində deyib. Artıq dediyim kimi, Türkiyə ilə ortaq vəzifələrimiz var. Texniki nəzarət vasitələri ilə Azərbaycan tərəfdən sülhməramlı əməliyyat rayondakı obyektiv vəziyyəti izləmək. Əməliyyat yalnız Rusiya Federasiyasının silahlı qüvvələrinin kontingenti tərəfindən həyata keçirilir. Burada hansısa iki mənalıq yoxdur. Türk vətəndaşlarımız bunu yaxşı bilirlər. Əməkdar artist Aybəniz Haşımovanın qızı Aynişan Quliyeva qələbə münasibəti ilə xalqımızı təbrik edib. Yeni Sabah az xəbər verir ki, blogger şəhid olan atasının məzarını ziyarət edərək sosial şəbəkə hesabında görüntüləri paylaşıb. O, al-qırmızı tökülən qanların sayəsində başımızdakı qara yaylığı açıb yastan çıxdıq. Hər bir şəhidin ruhu qarşısında canımız fəda olsun. Onlar bizi daha cəsur qorxmaz etdi. Onlar bizə mənliyimizi, qürurumuzu geri qaytardı. Azərbaycanın qeyrətli oğulları ilə fəxr edirəm. Qaydan hər qarış torpaqda qan var, şəhidlərimizin qanı. Və bu torpağı, bu vətəni göz bəbəyimiz kimi qormalıyıq ki, onlar bizə yaşamağı, bu torpağın suyunu, çörəyini halal etsinlər, deyə videoya şərh yazıb. Azərbaycanın hərbi məqsədlərə nail olması və qələbəsi hazırki məqamda heç bir şübhə doğurmur. Yeni Sabah az xəbər verir ki, bunu Gürcüstan sabiq prezidenti Mixail Sarkaşvili Moskvanın Səsi Radiosuna müsahibəsində deyib. Onun sözlərinə görə, bugün azərbaycanlıların sevinci üçün böyük zəmin var. Bir neçə rayon, həmsinin onlar üçün mühüm yer olan Şuşanı Azərbaycan faktiki olaraq öz nəzarətinə qaytarıb. Mixail Sarkaşvili hərbi əməliyyatlar dövründə bir neçə mifin yaradıldığını deyib. Onlardan biri azərbaycanlıların döyüşə bilməməsi ilə bağlı idi. Ermənilər bunu özlərinə Yerevanda isterik halda təkrarlayırdılar. Məlum oldu ki, azərbaycanlılar vuruşa bilir. Onlar yaxşı hazırlıqlı idilər. Məsələn, Şuşanı onların da xüsusi təyinatları azad edib. Onlar bir neçə tərəfdən daxil olublar və əlbəyaxa vuruşublar. Bu artıq dronlar deyil, real olaraq əl ilə döyüşüblər. Azərbaycanlılar çox hazırlıqlı və cəsarətlə vuruşublar. Dağlıq Qarabağda yerləşdiriləcək Rusiya sürhməramlarının xərcləri Rusiya hökuməti tərəfindən qarşılanacaq. Axar Astrendə istinadən xəbər verir ki, bu barədə ölkə prezidenti Vladimir Putinin imzaladığı fərmanda deyilir. Qeyd olunur ki, hərbiçilərin, eləcə də onların ailə üzvlərinin maddi təminatı, digər xərclər və təzminatların Rusiya hökuməti tərəfindən təmin olunur. Xatırladaq ki, Vladimir Putin Dağlıq Azərbaycanda sülhün dəstəklənməsi ilə bağlı tədbirlər haqqında fərman imzalayıb. Rusiya prezidenti ildə 2 dəfədən az olmayaraq Azərbaycandakı sülhməramlıların rotasiyasının keçirilməsi ilə bağlı Müdafiə Nazirliyinə tapşırıq verib. Arayıq Artunyan və mən xaosa səbəb olmamaq üçün acınacaqlı vəziyyət barədə xalqa tam məlumat verməmişdik. Yeni Sabah az xəbər verir ki, bunu xalqa müraciətində Ermənistan başnaziri Nikol Paşinyan deyib. Paşinyan bildirib, sənədi imzalamadan əvvəl niyə xalqla məsləhətləşmədim? Çünki xalqa acınacaqlı vəziyyət haqqında məlumat versək, ciddi çaxnaşmalar ola bilərdi. Bu sənədi imzaladıqdan sonra mən yalnız siyasi deyil, həm də fiziki cəhətdən təhdid altında olacağımı bilirdim. Amma mənim üçün 25 min əsgərimizin həyatını xilas etmək daha vacib idi.
Ermənistanın keçmiş ədliyyə naziri Arpina Ohanisyan, baş nazir Nikol Paşinyanın xanımı Anna Akopyana, hakim mənim addımımdır fraksiyasının deputatlarına, polisə və xüsusi xidmət orqanının əməkdaşlarına açıq məktub yazıb. Yeni Sabah az xəbər verir ki, Arpina Ohanisyanın məktubunda Anna Akopyanı faktiki baş nazir kimi təqdim edib. Keçmiş nazirin məktubunu təqdim edirik. Hörmətli Anna, bu 2-5 il ərzində həyat yoldaşınıza böyük təsirinizin olduğunu açıq şəkildə nümayiş etdirdiniz. İlk gündən Qarabağ mövzusuna girişdiniz. Ərinizin utancverici açıqlamalarına əlavə olaraq sülh təbliğatı aparmaq üçün yola çıxdınız. Bugünün bunun nəticələrini gördük. Böyük qurbanlar hesabına qorunan vətəni satdınız. Yalnız Qarabağ deyil, Ermənistanı da satdınız. Ancaq yenə nə isə dəyişməyə ümid var. Nifrət etdiyiniz dövlət naminə, pərəstiş etdiyiniz təhlükəsizliyiniz naminə, sevdiyiniz övladlarınız naminə, ərinizə real təsirinizi nümayiş etdirin, istifa verin. Siz nə təklif etsəniz, Nikol imzalayacaq. Liderinin xain olduğu, vətəni müdafiə edənlər cəbhədən qayıtdıqdan sonra böyük problemlərin ortaya çıxdığı bir ölkədə yaşamaq sözlə ifadə edilməyəcək qədər çətindir. Mənim addımımın vicdanı olan hörmətli deputatları vətən xaini damğası ilə yaşamaq əvəzinə bir addım atın. İnanmaq istərdim ki, vətəni Nikoldan çox sevirsiniz. Hüquq mühafizə orqanlarının əməkdaşları, siz həmişə dövlətə xidmət etmisiniz və indi də xidmət etdiyiniz hakimiyyətin dövlət olduğunu düşünürsünüz. Xeyr, dövləti verdilər, Qarabağı verdilər, Ermənistanı da verirlər. Unutmayın ki, siz ilk növbədə Ermənistan vətəndaşısınız və yalnız bundan sonra polis əməkdaşı, dövlət qulluqçususunuz. Bugün Ermənistandakı etirazları müxalifətin bu məsələdən sui-istifadə cəhdlərini görürük. Oxu.com xəbər verir ki, bunu Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Moskva şəhərində keçirdiyi mətbuat konfransında bildirib. O deyib, 7 rayonun bir ay bundan əvvəlki vəziyyətdə əbədi qalacağına dair hər hansı xəyallar yersizdir. Fikrimcə əldə edilmiş razılaşmalar əsasən, hökumət bu torpaqların nə vaxtsa geri qaytarılacağını insanlara başa salmalı idi. O zaman da qan tökülməzdi. Biz istərdik ki, bu münaqişə ATƏT-in Minsk qrupu həmsədrlərinin prinsiplərinə əsasən bundan xeyli əvvəl həll olunsun. Azərbaycan prezidenti də dəfələrlə bu barədə danışıb, həmsədrlərin təkliflərini yerinə yetirməyə hazır olduğunu bildirib. Bu yolla getsəydi, nəticə təqribən indiki kimi, amma qansız qadasız olar. Siyasi həllə əsaslanardı. Xarici İşlər Naziri başçısı söyləyib, Rusiyalı nazir Azərbaycanla Ermənistan arasındakı bütün yolların açılmasının da mühüm əhəmiyyət daşıdığını qeyd edib. Bu bütün region üçün ilk növbədə Ermənistan üçün çox mühümdür. Məhz bu ölkə Azərbaycan və Türkiyə ilə sərhədlərinin bağlanması nəticəsində ticarətin olmaması üzündən ən çox zərər çəkib. Bütövlükdə hər kəs udacaq. Əminəm ki, Ermənistan hökuməti də xalqının mənafeyini rəhbər tutaraq öz məsuliyyətini dərk edir. Odur ki, əldə edilən razılaşma bütövlükdə qüvvədə qalaraq yerinə yetiriləcək. Əlbəttə, mən də hamınız kimi müqavilənin bağlanma səbəblərini, şərtlərini, ondan sonrakı vəziyyəti durmadan araşdırıb təhlil edirəm. Hesab edirəm ki, hakimiyyət bu barədə əhaliyə daha detallı izah verməlidir. Bununla belə hamını xəbərdar edirəm ki, maksimum ehtiyatlı, hər şeyə hazırlıqlı olmaq lazımdır. Ermənistanda vəziyyət hər dəqiqə dəyişə yaxud dəyişdirilə bilər. Pravda azın xəbərinə görə bunu hüquqşünas Aslan İsmayılov deyib. Aslan İsmayılov qeyd edib ki, qonşu, dost olmayan dövlətlər Azərbaycanda da rahat durmayıblar. Sosial şəbəkədən gördüyüm odur ki, qonşu dövlətlərin maşaları ölkədə qarşı durma yaratmaq üçün hələlik hazırlıb görürlər. Əhalinin nəbzini yoxlayırlar. Bu yaramazlar elə orada cavablarını alsalar da rahatlaşmaq bilmirlər. Onların etdikləri tək şəhidlərimizin ruhuna hörmətsizlik, xalqa saymamazlıq deyil. Bunun adı vətənə xəyanətdir. Hər şeyi dəqiq bilin. Prezident İlham Əliyev Azərbaycanın milli maraqlarına zidd bir dənə də addım atmaz. Bunu 44 günlük böyük vətən müharibəsi bir daha göstərdi.
20 mindən çox erməni hərbiçisi mühasirəyə alınmışdı. Publika az xəbər verir ki, bunu Ermənistanın baş naziri Nikol Paşinyan xalqa müraciətində deyib. O, bu açıqlamanın erməni cəmiyyətində ağır və məyusluq yaratdığını etiraf edib. Bununla yanaşı qeyd edib ki, Qarabağla bağlı imzalanmış sənəd məsələnin qəti həlli demək deyil. Ermənistan və xalqı çox çətin günlər yaşayır. İnsanların qəlbində, qəm gözlərində, yaş və ruhlarında kədər var. 27 sentyabrda müharibə başladı və bir sənədin imzalanması ilə nəticələndi. Bu da xalqın məyusluğunu və cavabı məndən gözlənilən bir çox suala səbəb oldu. Sənəd niyə imzalanmışdı? Bu, baş qərargahın hər dəqiqənin çox vacib olduğunu bildirdiyi, əməliyyatların dayandırılmasına lazım olduğu bir vəziyyətdə baş verdi, Paşinyan deyib. O qeyd edib ki, Xan kəndi, Əsgəran və Ağdərədə müdafiə istehkamları olmayıb. Həm də bu şəhərləri müdafiə edəcək qədər döyüşə hazırlıqlı qüvvəmiz yox idi. Bu şəhərlərin itirilməsi ilə müdafiə sahələrimiz düşmən tərəfdən mühasirəyə alınacaqdı. 20 mindən çox əsgər və zabit ölüm və ya əsir düşmə ehtimalı ilə bir üzgün içində olacaqdı. Kəlbəcər və Laçının suqutu qaçılmaz olacaqdı. Bu səbəbdən bu bədnam müqaviləni imzaladım. Kariyeram və həyatımın əvəzinə 20 min əsgərin həyatını seçdim.